Peyğəmbərimizin bu sözü də reallaşdı. Diqqət! Lakin bəzi din alimləri bu hədisləri gizlədirlər. Şam kəndlərindən Cabiyə adlı yerdə binalar yerlə bir olacaq. Dəməşq məscidinin sağ divarı uçacaq. Rum bölgəsindəki ixtişar. Türk qardaşlar gələrək adaya inəcəklər. Viranə qalan ilk yerdə Şam torpağı olacaq. Sonra İraqa doğru hərəkət etməkdən başqa məqsəd güdməyəcək. Bu zaman Xorasan tərəfdən bayraqlar gələcək və mənzilləri sürətlə qət edəcəklər. Peyğəmbərimizin bu sözü gerçək oldu. 1. Şam kəndlərindən Cabiyə adlanan yerdə binalar yerlə bir olacaq. Peyğəmbərimiz sallallahu aleyhi ve sellem Hazreti Mehdi'nin zühur edəcəyi axır zamanda Şamın Cabiyə bölgəsində böyük dağıntıların olacağını, evlərin, binaların uçacağını söyləmişdir. Cabiyə, Əsədin ən böyük qalalarından biri. Böyük strateji əhəmiyyətə malik. Axırıncı dəfə burada müxaliflərlə Əsəd qüvvələri arasında 2014-cü ilin may ayında böyük qarşıdurmalar yaşanıb. Peyğəmbərimiz sallallahu aleyhi ve sellem hədisində bu ərazinin adını da bildirmişdir. Allahu akbar, Tel El-Cabiyə. Allahu akbar. Allahu akbar, Tel El-Cabiyə. Peyğəmbərimizin bu sözü də gerçək oldu. 2. Dəməşq məscidinin divarı uçacaq. 2013-cü ildə Əsəd qüvvələrinin vurduğu raket zərbələri nəticəsində Şamdakı Əməvi məscidinin şərq divarı dağıldı. 1400 il sonra bu hədisdə bildirənlər eyni ilə baş verdi. Gördüyünüz kimi Peyğəmbərimiz sallallahu aleyhi ve sellem 1400 il əvvəl bu divarın dağıdılacağını bildirib və 1400 il sonra bu hədisdə bildirilənlər eyni ilə baş verdi. Peyğəmbərimizin bu sözü də gerçək oldu. 3. Rum bölgəsindəki ixtişar. Türk qardaşlar gələrək adaya inəcəklər. 1400 illik bu hədisdə Peyğəmbərimiz sallallahu aleyhi ve sellem açıq şəkildə Kipirdə ixtişar düşəcəyini, daha sonra türklərin kömək məqsədi ilə adaya inəcəklərini bildirib. Həqiqətən də türklərlə Rumlar arasında münaqişənin böyüməsi ilə 1974-cü ildə Türkiyə adaya hərəkat təşkil etdi. Ancaq bu gerçəklər bəzi İslam alimləri tərəfindən örtbastır edilir, Peyğəmbərimiz sallallahu aleyhi ve sellemin hədislərinin reallaşdığı müsəlmanlardan gizlədilir. Peyğəmbərimizin bu sözü də gerçək oldu. 4. Viranə qalan ilk yer də Şam torpağı olacaq. Yaxın şərqdə ən çox viranə qalan yer Peyğəmbərimizin xəbər verdiyi kimi Şam torpağı, yəni Suriyadır. Şam, Ələb, Hama, Laskiyə kimi Suriya torpaqları Əsəd qüvvələri ilə müxaliflər arasında gedən döyüşlərdə yerlə yeksan oldu. Peyğəmbərimizin bu sözü də gerçək oldu. 5. Sonra İraqa doğru hərəkət etməkdən başqa məqsəd güdməyəcək. İraq və Şam İslam dövləti, IŞİD adı ilə ortaya çıxan qruplaşma əvvəlcə Suriyada qətliamlar törətdi. Daha sonra İraqla Suriya arasındakı sərhəddi aradan qaldıraraq İraqa daxil oldu. İraqın ən böyük şəhərlərindən olan Tikrit və Mosulu ələ keçirdi. Bununla da Peyğəmbərimizin verdiyi bu mühüm xəbər də eyni ilə reallaşmış oldu. Peyğəmbərimizin bu sözü də gerçək oldu. 6. Bu zaman İran tərəfindən bayraqlar gələcək və mənzilləri sürətlə qət edəcəklər. IŞİD-in İraqa daxil olması ilə İran IŞİD-ə qarşı İraqa yardım etmək məqsədi ilə İraqa əsgər göndərmək qərarına gəldi. İranı məxsus Əl-Qüds adlı 150 nəfərlik xüsusi təyinatlı dəstə böyük peşəkarlıqla İraqa daxil oldu. Gördüyünüz kimi Peyğəmbərimiz sallallahu aleyhi və səlləm yaşadığımız dövrdə baş verən bu böyük hadisələrin ardıcıllığını belə bildirib. Ancaq bir çox İslam alimi bu gerçəkləri müsəlmanlardan gizlədir. Biz də dövrümüzdə baş verən və Həzrəti Mehdi əleyhissalamın zühur əlamətlərindən olan bu hədisləri, insanlardan gizlədənlərdən bu hərəkətlərini Allaha və müsəlmanlara necə izah edəcəklərini soruşuruq.